Çox maraqlı olan bir məqam oydu ki, e, Nərminin zorlanıb sonra yandırılıb öldürldüyü iddia olunurdu cinayətin zinətirlənməsi üçün. Və e, biz həmin vaxtda İlkin ailəsində müsahibə götürəndə İlkin atası e, o vaxt düşünələr, bəlkə bu günkündə sensasiya olacaq bir fakt səsləndirdi ki, mənim oğlumun o qızı zorlamaq qabiliyyəti yoxdur. Əgər olsaydı, o ailə qurardı və başqa bir həyat yaşayardı. Ölkədə ən çox uşaqların haqqı pozulur. Buna nümunə kimi Nərmin cinayətini göstərmək olar. Bu fikirləri kanalın üçün rəhbəri Anar Orucov açıq söz verlişində bildirib. O, cinayətkarın tapılması üçün Nərminin ailəsinin tam və düzgün məlumat verməli olduğunu əlavə edib. Orucov həmçinin Nərminin ailəsini İlkin Süleymanovun ailəsi ilə birlikdə kanal onun üçün efirində canlı debata çağırıb. Ətraflı video müsahibənizi izləyək. Doğrudan faciəvi bir durumdur və bir göstəricisi də elə müzakirə etdiyimiz kimi bu Nərmin cinayətidir. Nərmin cinayəti ilə bağlı əslində ortada gedən bu bu qədər çəsküllü məhkəmə prosesinin olması, kiminsə bununla bağlı tutulmasıdan o barədə heç nə deyə bilmərəm ki, bu şəxsin günahı, İlkin Süleymanovun günahı varmı, yoxmu, amma ortada böyük bir gerçəklik var. Bunu mən əslində kanal üçün ə, belə deyim, rəhbər kimi demək istəmirəm. Elə bir vətəndaş kimi demək istəyirəm. Və fikirləşirəm ki, bizi dinləyən hər kəs də bu fikrə qatılacaqdı ki, Azərbaycanda hüquq mühafizə orqanlarına, Azərbaycanda ədliyyə sisteminə, ədalətə o qədər inam aşağıdır ki, ədliyyə sisteminin hüquq mühafizə orqanlarının hər hansı bir cinayətdə ittiham elədiyi şəxsə vətəndaş özü özlündə bəraət verir. Çünki hər kəsin gözü qabağında hər gün, hər gün olmasa da hər həftə, hər ay günahsız insanların şərhlenib tutulmasının nümunələri mövcuddur və bir günahsız insanın şərlərlə tutulması bütün cəmiyyəti bu fikrə gətirir ki, Nərmin cinayətində də görünür. Hansısa gizli əllər var, gizli maraqlar var və bu cinayəti kiminsə boynuna yığmağa çalışırlar. Və ailəsinin də çox böyük iddialarına görə, mən bu işin içindeyim, yəni, bu işlə bağlı çox böyük, e, belə deyim ki, siz də qeyd etdiyiniz kimi yol keçmişik, bəlkə yüzlərlə, onlarla deməzdim, yüzlərlə çəkilişimiz var bununla bağlı internetdə hal-hazırda mövcud olan. Və sizə bir məsələn Dəqiq deməyə istirəm. Nərmin cinayəti yeni baş verəndə hələ İlkin Süleymanov təzə ittiham olunmuşdu və cəmiyyətdə fikir birmənalı deyildi. İdi r birmənalı deyil, amma çoxlu düşünür ki, əslində bu məsələdə İlkin Süleymanovun ola bilər ki, böyük ehtimalla günahı yoxdur. Çox maraqlı olan bir məqam oydu ki, Nərminin zorlanıb sonra yandırılıb öldürüldüyü iddia olunurdu cinayətin nitrilməsi üçün. Və ə, biz həmin vaxtı İlkin ailəsində müsahibə götürəndə İlkin atası ə, o vaxt üçün elə bəki bu gün üçün də sensasiya olacaq bir fakt səsləndirdi ki, mənim oğlumun o qızı zorlamaq qabiliyyəti yoxdur. Əgər olsaydı, o ailə qurardı və başqa bir həyat yaşayardı. İnanın ki, bu material ə, çox qısa bir müddət ərzində bir neçə yüz min bağış yığdı, hətta milyona yaxınlaşmışdı o materialın bağış sayı. Və mən çox çeşidli yerlərdən mesajlar və zənglər almağa başladım ki, çox xahiş edirlər israrla ki, o videonun yayılmasını dayandıraq biz. Çünki bu istintaqın gedişini tamamilə alt üst eliyirdi. Sadəcə bir fakt. Bu hamımızı şüpheyə salmaqdadır ki, ciddi bir şüphe yaratmaqdadır ki, doğrudan da ilkin cinayətində və ümumiyyətlə uşaqlara qarşı baş verən bir çox cinayətlərdə bəlkə də təxirli bilinən Təxirli bilinərək həbsə atılan, həbsə atlan, işgəncələr görən, cinayətin boynuna qoyulması üçün türlü-türlü baskılara məruz qalan insanlar heç də o cinayətin gerçək arxasında duran insanlar və onun törədənlər deyil. Bu efir vasitəsilə mən e, Nərmin ailəsini kanal 12-ə müsahibə verməyə dəvət eləyirəm. Eləcə də qaranlıq məsələlərlə, mübahisəli məsələlərlə bağlı İlkin ailəsindən bir debata dəvət eləyirəm. Debat hatta onlar bir otaqda olmaq istəməsələr belə debatı virtual təşkil edə bilərik birnin bütün hamlarına və suallarına cavab versinlər burada. Bizim kanal olaraq məqsədimiz cəmiyyətin gücğüsü olmaqdır. Baş verənləri Azərbaycan cəmiyyətinə olduğu kimi çatdırmaqdır, təhrif etmədən çatdırmaqdır. Biz heç kimin günahsız və ya günahkar olmasını deyə bilmirik, bilmərik də. Bizim burada atacağımız addım cəmiyyətdə baş verən prosesləri, cəmiyyətin mövqeyini, aktivistlərin mövqeyini, yuqursuların mövqeyini, eləgə də məhkəmədə baş verən prosesləri çatdırmaqdır. Çox təəssüf ki, Son zamanlar sizin birbaxa sualınızın cavabı olaraq deyim ki, Nərmin ailəsi bir çox mətbuat qurumlarına, yəqin ki, əksər mətbuat qurumları hansılar ki, bu məhkəmə prosesində daha çox şiklandırdıqları məsələlər ilkinin lehinə olubdu, onlara açıqlama verməyə imtina eləyirlər və mən ehtimal edirəm ki, əslində bəzi suallar da var ki, o suallara cavab verməkdən də çəkinirlər. Çünki e, mən indi səsləndirmək istəmirəm. Çünki burada e, konkret bir oponentim yoxdur ki, kimki bizi hansısa Nərmin e, ailəsini müdafiə eləmək istəsin. Ona görə mən Nərmin ailəsinə qarşı artıq suallar verəcəyimi və onların nə də e, hansı məsələyə aydınlıq gətirəcəkləri ilə bağlı bir fikir söyləmək istəmirəm. Amma deyəcəyim odur ki, çox e, net, konkret suallar var. O suallara cavab versələr, onlar bu gün həyatının açılmasına yardım etmiş olardılar. Və biz əslində bu işdə ilkin müdafiə eləmirik. Biz Nərminin hüquqlarının daha yaxşı müdafiə olunması üçün Daha ədalətli müdafiə olunması üçün Nərminin gerçək qatılını tapmaq istəyirik, tapılmasına yardım etmək istəyirik. İlkinin ailəsi davamlı şəkildə arqumentlər göstərir ki, bu, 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 bu hərdiçi olaraq bu faktlara görə ilkin cinayətkar deyil. Və o zaman qarşı tərəfə ünvanlanacaq suallar var. Hansı ki, qarşı tərəfdə bir neçə dəfə fikir dəyişkenliyi olubdu və onlar bu məsələlərə aydınlıq gətirsələr, biz birlikdə bu cəmiyyət olaraq daha tez, bə də Hug Simon də təvə daha, daha ədalətli şəkildə düşünərlər ki, bucun həyatına açılmasında media olaraq öz töhfəmizi verə bilərik. Ona görə də qapımız açıqdır. Necə ki İlkinin ailəsi bizə istədiyi vaxt çıxış eləyə bilər, ifir imkanı verdik. Mən Nərmin ailəsini də dəvət edirəm və Nərmin ailəsini müdafiə edənləri dəvət edirəm ki, bu suallara cavab versinlər.